وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِن كُنْتُمْ لَا تَعْلَمُونَ. نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، أما بعد. الله تعالى'nın kullarına bendelerine olan lütfündendir ki onlar için itaat mevsimlerini tayin etmiş. O mevsimlerde hasenetler, sevaplar qat qat artır və həmçinin dərəcələr qaldırılır. O mövsümlərdə bir çox günahlar, asiliklər bağışlanır və xoşbəxt insan bu zamanı, bu vaxtı dəyərləndirəndir, istifadə edən və həmçinin o günlərdə olan rəhməti əldə etməyə çalışandır. Bir hədisdə gəlir, Tabaranidə Muhammed ibn Məsləmə radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur: İnnə lillahi fi əyyəmid dəhri nəfəhət fəta'arradu ləhə. Allah Teala'nı ilin müəyyən günlərində əstirdiyi rəhmət küləkləri vardır və ona toxunun. Fələllə əhədəkum ən tusibəhu nəfhətun fələ yəşqa bə'dəhə əbədə. Ola bilsin Allah-u Teala'nın rəhməti sizdən birinə toxunar və bundan sonra heç vaxt bədbəxt olmaz. Və artıq bir gündən, yaxud iki gündən sonra, yəni bu xeyirli mövsümlər, mövsüm günlər gəlir. Allah Teala bunları qullar üçün bəxş etmişdir ki, möminlərin dərəcələri daha da artsın, savabları qazansınlar. Yəni bu da Rabbani bir bəxşişdir. Yalnız bu Muhammed ümmətinə sallallahu aleyhi ve sellem ümmətinə aiddir. Yəni bu ümmətdə əməl az, əcir isə, fəzilət isə daha da böyükdür. Buxarıda gələn hədisdə İbn Umar radiyallahu anhümədən Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur: Məsəlukum və məsəlu əhlil kitabeyni kəməsəli raculin istəəcərə əcirə. Sizinlə iki əhli kitabın, yəni Yahudi və Xristiyanların misalı, yəni sizin misalınızla onların misalı bir kişinin misalı kimidir. İşlətmək üçün muzlu işçi tutur. Fəqalə mən yə'məlu li qadva ilə nisfin nəhar alə qirat. Və deyir ki, kim səhərdən, yəni günün ortasına qədər bir qirat əcrə, haqqa mənim üçün işləyər. Fəamilətl yəhud, yahudilər işləyir. Sümmə qalə mən yəməlli min nisfin nəhər ilə salatil asri alə qirat. Və sonra deyir ki, kim günün ortasından əsr namazına qədər bir qirat haqqa, muzda mənim üçün işləyər. Fəamilətin nasara, xristiyanlar işləyirlər. Sümmə qalə mən yəməlli min salatil asri ilə əntəqimə şəmsu alə qiratin. Və sonra həmən kişi deyir ki, kim əsr namazından gün batana qədər iki qirat savaba, yəni muzda işləyər.
Ve sonra buyurur ki فَاَنْتُمْ هُمْ Yani siz onlarsınız. Yani esirden sonra mağribe kadar işleyir ve iki kat mükafat alır. فَغَضِبَتِ الْيَهُودُ وَالنَّصَارَى Yahudi ve Hristiyanlar gazeblenir ve deyirler ki مَلَنَا اَكْثَرَ عَمَلًا وَاَقَلَّ اَجْرًا Ne olub bize? Yani biz daha çok işlemişiz ama bizim mükafatımız, muzdumuz daha az olub. Ve hemen onların sahibi onlara deyir ki hel naqastukum min haqqikum şey'a yani size vəd verdiğim o haqdan bir şey azaltdım mı? Qalu la deyirlər ki xeyr. Qala zalika fadli utihi min asha. Bu da mənim bir lütfümdür. Onu istədiyimə bəxş edirəm. Yani Allah həmd olsun ki Muhammed ümmətinə itaat mövsümləri yarışmaq üçün, xeyirdə yarışmaq üçün meydanlar, xeyir meydanları, məğfirət sahələri, rəhmət sahələrini bəxş etmişdir. Belə ki, insanlar bu sahələrdə Allahın rizvanına, yəni razılığına ötüşürlər, yarışırlar. Hansı ki, Allahın lütfünə, ihsanına yaxınlaşdıracaq əməlləri etməklə. Həqiqətən bu mövsümlər bir bəxşişdir. Allah Teala'dan qullarına olan bir nimətdir. Çünki burada əməl az, savab çoxdur. Vallahi həqiqətən bu günlər büyük bir fürsətdir. Və bunlardan yalnız məhrum olan insan bu xeyirlərdən məhrum olar. Yalnız Allah Teala'nın müvəffəq etdiyi kimsələr bu günləri dəyərləndirər, istifadə edər. Həmən o günlərdən biri də bu qarşıda gələn Zilhiccənin ilk günləridir. Və Quran da onun fəzilətinə işarə etmiş və həmçinin sünnədə də onun şərəfi və o günlərin şərəfi və dərəcəsi haqqında açıq-aydın söyləmişdir. Buxarıda gələn hədisdə İbn Abbas radiyallahu anhümədən Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Mə min əyyəmin əl-əməlü s-salihü fiyhə əhabbu iləllahi min hədihil əyyəm. Günlər içərisində salih əməllərin işləndiyi Allaha ən sevimli günlər bu günlərdir, yəni Zilhiccənin ilk 10 günüdür. Qalu ya Rasulullah, deyirlər ki, ey Allahın Rasulü, vələ cihər fi səbilillah, yəni bu gündə yəni işlənən əsalih əməllər, yəni Allah yolunda cihad da bugün əməllərə çatmır. Qala vələ cihədu fi səbilillah illə raculun xaracı bi nəfsi və məli thumə ləm yərcə min dəlikə bir şey. Hətta cihad da bu günlərdə edilən o salih əməllərin dərəcəsinə çatmır. Yalnız o cihaddan başqa, o cihad xaricdir. Ya insan malı ilə, canı ilə çıxır və qayıtmır. Yəni sadəcə ona çatmır. Əgər vuruşub qayıdırsa, yəni bu günlərdə edilən əməl, yəni digər günlərdə insanın Allah yolunda vuruşmasından da daha əfsəldir. Və digər rəvayətdə isə mə əməlun əzkə indallah və lə əzəm əcrə min xeyrin yəməlu fi əşril əzhə və Allah qatında ən təmiz və əcri ən daha, ən böyük əzəmətli olan əməl bu Zilhiccə ayının ilk günündə edilən əməllərdir. Digər rəvayətdə yenə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bu İbn Ömər radiyallahu anhümədən gəlir. Kuntu ində Rasulillahi sallallahu aleyhi ve selləmə fəzəkərdləhu əməl fəqalə mə min əyyəmin əl-əməl fihinnə əhə afdal min hədil əşr. Peyğəmbər sallallahu aleyhi ve selləm yanında idim və ona əməllər haqqında qeyd etdim və dedi ki, əməllər içərisində ən əfsəl əməllər bu 10 gündə işlənən əməllərdir. Qalu ya Rasulullah vələ cihad fi səbilillah və deyirlər ki, Allah yolunda cihaddan da əfsəldirmi? Fəəkbara fəqalə vələ cihad fi səbilillah.
Yəni cihadı həqiqətən insanlar böyük görürlər və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, hətta digər günlərdə edilən cihad da bu 10 gündə edilən salih əməllərə çatmır. İllə ən yaxruca racunun bir nəfsi və məl fi səbilillə, thumma təkunu muhcədu nəfsi fihi. Yalnız o kişi xaricdir, Allah yolunda malı ilə, canı ilə çıxır və qayıtmır. İbn-i Rəcəb rahiməullah deyir ki, və bu hədis dəlalət etmişdir ki, yəni bu günlərdə edilən əməllər Allaha daha sevimlidir. Dünyanın digər günlərində edilən əməllərdən istisnasız. İstisnasız digər günlərdə edilən, istənilən əməldən bu 10 gündə edilən əməllər daha əfzəldir. Və həmçinin buyurur ki, əgər bu 10 gündə edilən əməllər daha əfzəl, daha üstün və Allaha daha sevimlidirsə, ilin digər günlərində edilən əməllərdən artıq bu günlərdə edilən fəziləti aşağı olan əməl belə digər günlərdə fəziləti üstün olan əməllərdən də daha üstün olur. Çünki onlar deyirlər ki, ya Rasulallah, vələl cihad fi səbilillah, yəni Allah yolunda cihad da bu əməllərə çatmır, vələl cihad, hətta cihad da. Yəni digər günlərdə edilən, yəni cihad belə bu 10 gündə edilən salih əməllərin dərəcəsinə çatmır. Yəni sonra Peyğəmbər sallallahu aleyhi və səlləm cihaddan da istisna edir ki, əgər insan malı ilə, canı ilə çıxır və qayıtmırsa, ona çatmır. Çünki o insan Allah qatında dərəcəsi daha üstün olandır. Bu hədisi də Şeyx Əl-Albani rahimehullah əsərləşdirmişdir. Və həmçinin digər səhih isnadla da gəlir ki, Ənnə Nəbiyyə sallallahu aleyhi və səlləmə səmiə racunən yədru yəqul. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm yəni bir kişinin belə dua etdiyini eşidir. Allahumma a'tini afdala ma tu'ti ibadakəs-salihin. Yəni Allahım, yəni salih bəndələrinə verdiyin ən üstün olanı mənə ver. Dua edərək deyir ki, Allahım, salih bəndələrinə verdiyin ən üstün, ən fəzilətli olanı mənə ver. Onda Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İzən yu'qaru cavaduk və tüstəşhəd. Onda sən şəhid olacaqsan və atın da kəsiləcəkdir. Yəni, çünki o dərəcə salih bəndələrə verilən ən üstün olan Allah yolunda insanın öldürülməsidir. Yəni, belə bir cihad 10 gündə edilən salih əməllərdən daha üstündür. Amma cihadın digər növləri isə bu 10 gündə edilən əməllərə çatmır. Çünki bu 10 gündə edilən əməllər digər günlərdə edilən əməllərdən Allaha daha sevimli və daha əfzəldir. Yəni bu da onu bildirir ki, ola bilər, yəni bu 10 gündə edilən hər hansı bir fəziləti aşağı olan əməl digər günlərdə özü özlüyündə fəziləti üstün olan əməllərdən daha da üstün olur. Və buna görə də sələflər ya bu günləri dəyərləndirməkdə, bu günlərdən faydalanmaqda çox həris olardılar. Darimidə gələn rəvayətdə Həsən İslamla Səid ibn Cübeyr rahimehullahdan Ənəhu kənə idə dəxalətil əşr, iştəhədə, iştəhədə, hattə ləyəkədü yəqdiru aleyh. Və Səid ibn Cübeyr bu 10 gün daxil olduğu zaman o qədər ibadətdə, salih əməllərdə çalışardı ki, artıq taqəti qalmazdı. Yəni, o qədər dəyərləndirərdi bu 10 günü. Və həmçinin bəlli bir məsələdir ki, bu 10 gün Zilhiccə ayında yerləşir. Və Zilhiccə ayı da haram aylardandır. Hansı ki Allah Teala bu aylar haqqında buyurur ki: "İnne iddetəş-şuhuri 'indallahi 12 şəhran fi kitabillah. Yevme xalaqəs-semawati vel-ardı minha arba'atun hurum. Zalika'd-dinul-qayyim fela tadlimu fihinna anfusakum." Allah katında ayların sayı 12'dir. Allah'ın kitabında 12'dir. Allah-u Teala göyləri və yeri yaradan günü.
Onlardan dördü haram aylardır. Doğru, düzgün din elə budur və bu günlərdə, bu aylarda bir-birinizə zülm etməyin. Və Buxari Müslimdə gələn hədisdə Əbu Bəkr radiyallahu anhudan İnnən nəbiyyə sallallahu aleyhi və səlləm xatabə fi həccətil vədə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm vida həccində xütbə edərək deyir ki, İnnə zəmənə qad istədarə kəyəyəti yəvmə xələqəllahu səməvəti vəl ard. Əs-sənətü itnə əşərə şəhrən minhə arbaatun hurum. Thalathun mutawaliyat Zulqa'da ve Zulhicce ve Muharram ve Recep'in Mudar ellezî beyne Cuma'da ve Şaban. Yani zaman yani dövran etmiştir. Yani geri kayıtmıştır. Yani Allah Teala'nın göyleri ve yeri yarattığı gündeki kimi 1 il 12 aydır ve onlardan 4'ü haram aylardır ve onların haram aylarının 3'ü birbirinin ardınca gelir. Zulqa'da, Zulhicce ve Muharram. Zulqa'da, artıq Zulqa'da bitir və bundan sonra Zulhicce gəlir, ikinci haram ay. Üçüncü haram ay isə Muharram ayıdır. Yəni, bu yeni ilin birinci ayıdır. Yəni, ilin son iki ayı, deməli, Zulqa'da və Zulhicce. Zulhicce ilə bu artıq hicri təqvimi ilə ilin sonudur. Və növbəti ilin, yəni yeni ilin əvvəli Muharram ayıdır, o da haram. Deməli, üç ay bir-birinin ardınca gəlir və bir də Recep ayıdır. Cuma ilə Şaban arasındadır. Yəni bunlar bir-birinin ardıncadır və o isə təkdir. Və bu aylarda, aylar içərisində Allaha ən sevimli aylardır. Necə ki hədisdə gəlir, Ka'b radiyallahu anhudan, İxtar Allahu zəmən fəəhəbbəhu fəəhəbbu ilallah əl-əşrul hurum. Yəni Allah-u Teala zamanı seçmişdir və onlar içərisində Allaha ən sevimli olan da haram aylardır. Və bu ayların da haram aylar olmasının səbəbi, adlanması ona görədir ki, bu aylarda döyüşmək haramdır. Və digər bir görüşə görə isə onun hörmətinin böyük olduğuna görə və bir də orada günahın haram olmasına və günahın da böyük olmasına görədir. Necə ki, İbn Abbas radiyallahu anhına buyurmuşdur. İxtasallahu arbaata əşhurin cealəhunnə hurumə və izam hurumətihinnə və cealə zəmbə fiyin azam və ləamələ salih və ləəcr azam. Yəni Allah-u Teala 4 ayı haram ayı olaraq seçmişdir. Onların hörmətinin böyük olduğuna görə və həmçinin bu aylarda günah daha böyük olur və salih əməlin də mükafatı daha böyükdür. Və həmçinin Qatədə rahimehullah buyurur ki: "İ'lamu anna zulma fil ashrul hurum a'zamu khati'atan wa wizran min az-zulmi fi masiwahum." Bilin ki bu haram aylarda edilən zülm, günah digər günlərdə edilənindən daha böyükdür. Və in kana zulm ala kulli hal azima, baxmayaraq ki zülm hər bir halda böyükdür. Lakin Allah yuazzim min amrihi ma yasha, lakin Allah Teala yani öz əmrindən istədiyini ucaldır, böyüdür. Və həmçinin Təbəri və İbn Kəsirdə keçir ki, inna Allah istafa minəl mələikəti rusula və minən nəsi rusula, Allah Teala mələklərdən də elçilər seçmişdir və həmçinin insanlardan da elçilər seçmiş və kəlamından öz zikrini seçmişdir və minəl ardil məsəcid və yerdən isə məscidləri seçmişdir və minə şuhur aylardan da Ramazan ayını və haram ayları seçmişdir. Və minəl əyyəm yevmül cümə və günlərdən isə cümə gününü seçmiş və gecələrdən də qədir gecəsini. Fəazzimu mə azzamallah, Allahın əzəmətləndirdiyini siz də əzəmətləndirin. Fə innəmə tuazzamul umur mimmə azzamaha Allah ində əhlil fəhmi vəl aql. Yəni işlərin də təzim olunması elm, dərrakə və fəhm əhlinə görə Allah Teala'nın təzim etdiyi ilə olur. Və həmçinin Allah Teala'nın sözündə deyilmişdir ki, fələ təzzimu fiyhinə anfusəkum, bu aylarda özünə zülm etməyin, yəni haram aylarda. Və həmçinin ilin hər bir ayında da insan gərək zülümdən, haqsızlıqdan yəni, uzaq olmalıdır. Və bundan sonra gəlir bu ayların fəziləti haqqında. Yəni, birincisi Allah Teala bu günə, 10 günə, yəni Zilhiccə ayının ilk 10 gününə and içmişdir. Vəl fəcri vəl əyəlin aşır.
and olsun fəcrə və 10 gecəyə. İbn Kəsir rahimehullah deyir ki, burada 10 gecə deyildiyi zaman Zilhiccənin 10 günüdür, yəni onun 10 günü və gecələridir. Necə ki İbn Abbas radiyallahu anhumadan, İbn Zübeyirdən, Mücahid, Qatadə, Dəhhak, Suddi, Muqatil, Məsruq və digərlərindən gəlmişdir. İbn Rəcəb rahimehullah buyurur ki, "Əmmə ləyəl əşfəyə əşri Zilhiccə", yəni 10 gecə deyildiyi zaman Zilhiccə ayının ilk 10 günüdür və müfəssirlərin də çoxu bunun üzərindədir, yəni təfsir alimləri və İbn Abbasdan da səhih olan elə budur. Və Allah Teala da bir şey and içərsə onun əzəmətinə, əhəmiyyətinə dəlalət edir. Və bu günlərdə gərək sənin həyatında elə ilk sübh olsun. Hansı ki, bu sübh sənin qəlbinin hər tərəfinə işıq saçsın. Və bununla da Allaha olan yolunun, gedişatının başlanğıcını elan edəsən. Və həmçinin ikinci bu günlərin fəzilətindən, yəni bunlar bəlli günlərdir, hansı ki Allah Teala bu günlərdə yəni zikrini buyurmuşdur və həmçinin bu günlərdə Bəhimətül Ənam qaranın kəsilərkən Allahın adını çəkməyi Allah Teala buyurmuşdur, Allahı zikr etməyi buyurmuşdur. Allah Teala buyur: "Və əznə fil-nəs bil-həcc yətukə ricalən və alə kulli damir yətinə min kulli fəccin amiq." Sən insanları həccə çağır, insanlar hər tərəfdən minik üzərində və yeriyərək gələcəklər. Yəşhədu mənafi aləhum, öz mənfəətlərinə şahid olmaq üçün. Və yədkuru smallah, və Allahın adını çəkmək üçün. Fi əyyəmin məlumət, o bəlli günlərdə alə mə rəzaqahum min bəhimətil ənəam, Allah Teala onlara bəxş etdiyi mal qaraya, onları kəsdiyi zaman Allahın adını çəkmək üçün bəxş etmişdir. Və yədkuru smallah fi əyyəmin məlumət, və bu bəlli günlər isə 10 gündür. Üçüncü həmçinin bunların fəzilətindən gəlir ki, وَمِنْ فَضْلِ أَنَّا مِنْ جُمْلَةِ الْأَرْبَعِينَ يَوْمَ أَلَّتِي وَعَدَهَا اللّٰهُ مُوسَى عَلَيْهِسَّلَامُ. Və həmçinin bu 10 gün Allah-u Teala'nın, yəni Musa aleyhissalamı o 40 gün o vədəyə çağırdığı günlərin içərisindədir. Allah Teala buyuruyor: "Va'adna Musa 30 leyleten ve etmemnaha bi 10 fe temma miqat rabbi 40 leyle." Yani biz Musa'ya 30 gece yani vədə verdik və onu 10 günlərə tamamladıq və beləliklə Rəbbinin yəni təyin etdiyi vaxt 40 gecə oldu. Və İbn Kəsir rahimehullah deyir ki, və bu 10 gün haqqında müfəssilə ixtilaf ediblər və çoxlar deyirlər ki, "Alənnə 30 hiyə Zulqadə və Əş" və 30 gün Zulqadə və 10 Zilhiccədən ilk 10 gündür. Və ətməmnəhə bi əşrin, yəni 30 günü 10 günlə tamamladıq və bu ilk Zilhiccənin ilk 10 günüdür. Və həmçin Mücahid rəhiməllah deyir ki, "Mə min əməl min əyyəm isə əfdal minhu fil əşr min Zilhiccə." Yəni ilin günləri içərisində ən əfzəl əməllərin edildiyi günlər Zilhiccə ayının ilk 10 günüdür. Və həmçinin deyir ki, bu 10 gün Allah Teala Musa aleyhissalam üçün bu 10 günlə tamamlamışdır 40 günü. Və həmçinin fəziləti haqqında gəlir ki, "Ənnəllah əkmələ nəbi sallallahu aleyhi və səlləm dinəl İslam fi yevmin əyyəmihə və hu yevm ərafə." Bu 10 günün günlərinin içərisində Allah Teala Peyğəmbəri sallallahu aleyhi və səlləm üçün İslam dinini kamilləşdirmişdir. Və bu da Arafa günüdür. Arafa günü də Zilhiccənin 9-cu günüdür. Və Allah Peyğəmbər sallallahu aleyhi və səlləmə bu ayə nazil olduğu zaman "Əl-yəvmə əkməltu ləkum dinəkum." Bugün yəni sizin dininizi mükəmməl etdim. "Və ətməmtu aleykum ni'məti." Və sizə olan nimətimi tamamladım. "Və radiyitu ləkumul İsləmə dinə." Və sizin üçün İslam dinini razı qaldım. Yəni bəyənib seçdim. Və Peyğəmbər sallallahu aleyhi və səlləm cümə günü Arafada idi. Yəni bu ayə nazil olanda. Və Yahudi alimləri deyirlər ki, "Ləv nəzələt fiyinə məşər ləhud lətəxədnəhə idə." Əgər biz, yəni bu ayə Yahudilər toplumuna nazil edilsəydi, biz o günü bayram edərdik.
Ve sen de yani özünde olan naqislikleri araştır, axtar ve onu aradan kaldırmak için ve onu tamamlamak için necə ki Allah-u Teala bu dini bu günlerde tamamlamıştır. Ve həmçinin bu günlerin fəzilətindəndir ki, bu günler ümumiyyətlə dünya günleri içerisinde dünyanın en hayırlı günleri sayılır. Necə ki Cabir radiyallahu hadisinde gelir Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Afdalu eyyami dünya eyyamul aşr. Yani dünya günlerinin en üstünü 10 gündür. Dünya günlerinin en üstünü yani Zilhicce ayının ilk 10 günüdür. Ve hemçinin bundan önce götürdüğümüz yani hadisler de buna delalet edir. Hemçinin İbn-i Kesir Rahimullah deyir ki bu 10 gün hakkında inna afdal eyyami sene. Yani ilin günleri içerisinde en efsel günlerdir. Ve bunun fazileti çoktur. Ve Ramazan'ın ahır 10 gününden. Lenne ala yuşra fi ma yuşra fi zalike min salat ve siyam ve sadaka. Çünkü bu günlerde de o günlerde buyurulan namaz da, oruç da, sadaka diğerleri buyurmuştur. Ve üstelik olarak da bu günlerde hac vardır. Hac vardır. Ve deyilene göre innel aşr avahir min Ramazan afdalu liştimal ala leylatil kadr ellati hiye hayrun min elf şer. Ve hemçinin bazıları deyir ki Ramazan'ın ahri 10 gecesi daha efseldir çünkü orada Kadir gecesi olduğunu ya da o da 1000 aydan daha hayırlıdır. Ve bazıları ise orta yolu tutarak böyle söylemişler. Eyyamu hadi afdal ve la yazalik afdal. Yani bu Zilhicce ayının ilk 10 günü, günleri daha efseldir. Ramazan'ı ise ahir 10 geceleri efseldir. Ve bununla da artık deliller yani cem olmuş olur. İnşallah herhalde bununla kifayetlerini ardı var. Götürer inşallah. Yani hakikaten yani bu günleri bilmek mühimdir. İnsanın yani bu günlerden yani faydalanması için. Yani sadece 10 gün dünyanın en efsel günleri. Bütün salih emeller, zikir, Kur'an okumak, diğer nafile namazların çoğaltılması, sadakaların çoğaltılması inşallah bunlar yani kayıt olunacak. Allah Teala'dan isteyerek her birimizi yani bu günlere yetiştirsin ve bu günleri değerlendirmeye müvaffak eylesin. Yani bu günleri yaxşı keçirmeye müvaffak etsin. Bununla kifayetlerini Allah Teala işleyip yaxşısına tabi olanlardan etsin. Ve sallallahu ala nebine Muhammed ve ala alihi ve sahbihi ve sellem.